Yanvarın 30-u. Bu aslında bizim için 30 illik Qarabağ həsrətinin bittiği tarixdir. Qələbəmizin günü noyabrın 8-i olsa da, Missiya TV'nin Qarabağdan reportaj hazırlamaq için səhər saat 5-də yola düzəlmiş 3 nəfərli heyəti müqəddəs torpaqlara məhz yanvarın 30-unda ayaq basacaqdır. Xəyallarımız məhz bu tarixdə gerçəkləşəcəkdir. Elə ona görə də yanvarın 30-u yaddaşımızda həsrətin bittiği, arzumuzun qismətimizə yazıldığı mübarək gün kimi qalacaq. Yolumuzu əvvəlcə Füzulidən saldıq. Qarabağın qapısı hesab olunan Füzuli bizi yağışlı, dumanlı bir hava ilə qarşıladı. Bu vəziyyətdən daha çox sürücümüz narahat olub, tez-tez yağışın altında çəkiliş alınmayacaq, suya qərq olacaqsız deyirdi. Çəkiliş qrupunun buna reaksiyası isə bir mənalı idi. Qəhrəman əskərlərimizin raket yağışı altında azad etdiyi torpaqlarda yağış damcıları altında çəkiliş aparmağı dərd etmək bizim üçün ayıb olar. Vəssalam, bundan sonra sürücümüzün səsini daha eşitmədik. Bələdçimiz bizi Horadiz postunda gözləyəcəkdi. Əvvəlcədən müəyyən olunmuş saatda həmin posta çatdıq. Qaydalara uyğun olaraq zəruri yoxlamadan keçib polis əməkdaşlarının müşahidi ilə üst tutduq işğaldan azad olunmuş torpaqlara. Hansı hisslər keçirdiyimizi yəqin ki təsəvvür edirsiniz. Həyatımızda çox həyəcanlı anlar yaşamışıq. Amma erməni işğalından azad edilmiş torpaqlar uzaqdan görünəndə belə keçirdiyimiz həyəcandan heç vaxt olmamışdı. Nəsə başqa bir hiss idi. Sevinç də var idi içində, qəzəb də, nifrət də. Sevinirdik ki, 30 il qəlbimizi göynətmiş niskilə son qoyulur. Dağıdılmış, talan edilmiş evləri, xarabaya çevrilmiş kəndləri, donuz tövləsinə çevrilmiş məscid və mədəniyyət abidələrimizi gördükdə isə düşmənə qəzəbimiz və nifrətimiz daha da alovlanırdı. Bugünə qədər çəkilmiş kadrlardan şanlı ordumuzun ötən ilin oktyabrın 17-sində işğaldan azad etdiyi Füzulinin halını görmüşdük. Lakin viran qoyulmuş evləri, dövlət binalarını, dağıdılmış qəbristanlıqları və mədəniyyət evlərini canlı şəkildə görmək daha dəhşətli, daha ağırlı idi. Amma qazandığımız qələbə, dövlətimizin qarşısında açılmış yeni inkişaf imkanları bütün ağrılarımıza məlhəm olacaq qədər böyükdür. Dəmir yumruq bizi hələ çox qələbələrə aparacaq. Düşmənlərin atıb qaçdığı postlarda, döyüş mövqeylərində dolduq. Baxdıqca, tifağı dağıdılmış düşmənin cəmi bir neçə ay öncə Azərbaycan ordusuna müqavimət göstərmək üçün qazdığı səngərləri, darmadağın edilmiş bunkerləri seyr etdikcə, bu yerlərdə aparılmış döyüşlərin ağırlığını təsəvvür etmək çətin deyildi. Valla, inanılmaz nəticə əldə etmişik. Allah şəhidlərimizə rəhmət eləsin. Bizi halal torpaqlarımızın düşmən tapdağı altında qalmasından dolayı yaşadığımız utanc hissindən qurtaranlar var olsun. Qarabağa artıq həyat qayıdır. Bu yerlərdə böyük infrastruktur layihələrinin təməli qoyulur. Məsələn, Füzulidə yol boyu diqqətimizi çəkən yeni çəkilmiş işıq xətləri oldu. Bu xətlər Şuşaya qədər uzanır. Qısa müddət ərzində çox böyük işlər görülüb. Bizi müşayiət edən bələdçilərin sözlərinə görə olduqca mürəkkəb, ilk baxışdan keçilməz görünən ərazilərdə qazma işləri aparılaraq 100 kilometrdən artıq məsafədə işıq dirəkləri bastırılıb. Bir tərəfdə Şuşaya yol çəkilir, başqa bir tərəfdə hava limanı tikilir. Beləcə, dövlətimiz dirsəldəcək yaralı şəhərlərimizi. Bir də baxacaq ki, Qarabağ dip diridir.
Füzuli Azərbaycanın qədim yaşayış məskənlərindəndir. Burada çox sayda tarixi memarlıq abidələri, qədim türbələr və yaşı əsrlərlə ölçülən məscidlər var. Onlardan bir neçəsi Füzulinin Qarğa Bazar kəndində yerləşir. Bu kənd oktyabrın 20-sində işğaldan azad olunub. Düşmən işğal etdiyi bütün ərazilərdə olduğu kimi bu kəndlə də öz xislətinə uyğun davranıb. Viran qoyub kəndi, bütün evləri vəhşicəsinə dağıdıb, məscidində donuz bəsləyib. Açılıb əllərimiz, sevərək könlümüzü, sənə verdik sənə biz, sənə hey şükr eyləsin. Açılan dinlərimiz bizə rəhmət ərisin, acımış günlərimiz amin. Qarğa Bazar kəndindəki 17-ci əsrə aid kərvansaray tamamilə yerli daşlardan ərsəyə gətirilib. Giriş qapısı nəzərə alınmasa, burada ağac materiallarından istifadə olunmayıb. Bu memarlıq abidəsi müxtəlif adlarla tanınır. El arasında əsasən Şah Abbas kərvansarayı kimi adlandırılan tikili Qarğa Bazar kərvansarayı kimi də məşhurdur. Qarğa Bazar kəndindəyik. Gördüyünüz bu abidə Qarğa Bazar Kərvansaray adlanır. El arasında belə deyilibdi. Amma əsasən tarixə Şah Abbas Kərvansarayı kimi düşübdü. 1681-ci ildə təməli qoyulub bu abidənin, Kərvansarayın. Uzun bu burada tacirlər müxtəlif bölgələrdən, müxtəlif ölkələrdən burada tacirlər gəlib yol üstü burada dincəliblər. Məhsullarını gətiriblər ətraf bölgələrdə. Satışlar təşkil olunubdur. Niyə Qarğa Bazar adlanır? Müxtəlif versiyalar var. Deyilənə görə burada müxtəlif millətlərdən, müxtəlif xalqlardan tacirlər gəlib gedirmiş və onlar müxtəlif dillərdə danışdıqlarından, yəni Qarğa Bazar da, yəni Qarğa dili belə deyək, el arasında belə söhbətlər dolaşmağa başlayıb ki, hərə müxtəlif dillərdə danışır. Bir digər versiyaya görə isə bu bazar, burada bazar olub, tacirlər burada bir, deyim ki, yarmarka kimi təşkil ediblər və qarğıdan olubdur həmin bazar, qarğıdan düzəlibdir həmin bazar, qarğı bazar kimi də adlanıbdır. Diqqət yönətmək istədiyimiz başqa bir əsas məqam isə ondan ibarətdir ki, ermənilər uzun illər digər bizim tarixi memarlıq abidələrimizdə, məscidlərimizdə olduğu kimi burada da demək uzun illər donuz saxlayıb, heyvan bəsləyiblər, buraları çox iyrənc bir vəziyyətə salıblar. Bu abidənin üst hissəsində məscid də var, Şah Abbas məscidi deyilir. İndi biz keçib içərdəki vəziyyətlə də sizi tanış eləyəcək. Bura kərvansarayın həyətidir, daxilidir. Gördüyünüz kimi, bayaq da dediyim kimi, ermənilər uzun illər burada heyvan saxlayıb, donuz bəsləyiblər, öz mənəviyyatlarına, xarakterlərinə uyğun tərzdə davranıblar bu tarixi memarlıq abidəsi ilə. Nəhayət şükürlər olsun ki, bu abidəmiz də məscidlərimiz kimi, digər tarixi memarlıq abidələrimiz kimi erməni vəhşilərinin əsarətindən qurtulub və artıq bundan sonra burada da digər abidələrimizdə yenidən qurma, bərpa işləri aparılacaqdır və gözəl bir görkəm alacaq bütün bu abidələr və turistlərin sevə-sevə seyr etdikləri məkana çevriləcəkdir. Bura kərvansarayın otaqlarından biridir, qonaq otaqlarından biridir. Gördüyünüz kimi ermənilər buranı uzun illər tövlə kimi, donuz tövləsi kimi istifadə ediblər. Belə bir vəhşilik, belə bir iyrənclik, dediyim kimi ermənilərin özlərinin mənəviyyatlarına, xarakterlərinə, əxlaqlarına uyğun bir şərait. Tanrım bizi sen, bu şerden çileden. Tanrım bizi sen, bu
Kərmansarayın üst hissəsində, qayanın üstündə isə məscid yerləşir. Bu məscidi də yerli əhali Şah Abbas məscidi kimi adlandırır. Elmi ədəbiyyatda isə bu dini abidənin adı Hacı Qiyasəddin məscidi kimi keçir. Çünki məscidin qapı çatı üzərindəki kitabədə aydınca yazılıb. Bu məscidi böyük Allahın mərhəmətli bəndəsi Hacı Qiyasəddin tikdirib. Hicri təqvimi ilə 1095-ci il. Bu da miladi tarixi ilə 1683-84-cü ilə uyğundur. Kərmansara və məscid konstruksiyasının memarlıq təhlili hər iki abidənin eyni memar tərəfindən tikildiyini söyləməyə imkan verir. Gördüyünüz kimi ermənilər bəs bu məscidlə də digər məscidlərimiz kimi burayla da iyrənc vəziyyətə salıblar buranı da. Uzun illər burada da bu məsciddə də heyvan saxlayıblar, donuz saxlayıblar. Görürsünüz ətraf samanlarla doludur. Belə erməni xisləti, erməni əxlaqı budur. Çox unikal bir ərazidə yerləşir və bu ərazinin altında boşluqdur, müxtəlif yer altından yollar var kərmansaraya keçmək üçün. Füzulinin məşhur tarixi memarlıq abidələrindən biri də Qarğa Bazar kəndi ilə eyni gündə işğaldan azad edilmiş aşağı Veysəlli kəndində yerləşir. Təpənin üzərində ucaldılmış gülləvari türbə xalq arasında Mirəli türbəsi adı ilə tanınır. Üzərində kitabə və ornament olmasa da inşaat texnikası və məkan quruluşuna görə onun Elxanilər dövründə 13-cü əsrin sonu 14-cü əsrin əvvəllərində tikildiyi şübhə doğurmur. Türbənin ətrafında qədim qəbristanlıq da var. Buradakı məzarların üzərində hətta 12-ci əsrə aid yazılara da rast gəlinir. Türbənin adına gəldikdə, rəvayətə görə bu tikili Teymurləngin məşhur sərkərdələrindən birinin şərəfinə uzaldılıb. Təfərrüatı Füzuli rayon icra hakimiyyəti başçısının müavini Vüqar Teymurovun dilindən eşidək. Ümumiyyətlə, Füzuli rayonu çox qədim yaşayış məskən olub. Yəni, görünən abidələrdən, tikilən, mövcud olan məzarlara baxanda bu hamısı özünü sübut edir. Rayonda demək olar ki, deməli, 17 dini abidələr, 18 ziyarətgah, 10 dənə memarlıq üstündə olmuş müxtəlif abidələr mövcuddur. Yəni, onların da ən qədimi bu durduğumuz qəbirsanlıq eyni zamanda gördüyünüz Mirəli türbəsidir. 12-ci, deməli 13-cü əsrin axırı, 14-cü əsrin əvvəlində tikilmişdir. Yəni, rəvayətə görə, deməli, burada Teymurləngin bir çox istədiyi, həm də belə deyək tək, döyüşkən bir sərkərdəsi olan Mirəli adlıdır. Burada müəyyən hansısa bir ola bilər döyüşə vaxtı, o deməli, rəhmətə gedib ilə həmin vaxtı da onun qəbri bura tikir, türbə də onun şərəfinə uzadılıbdır. Yəni, son vaxtlar bunu qoruyub saxlamışdıq. Sadəcə olaraq 1993-cü ermənilər tərəfindən yenə işğal olunan zamanı müxtəlif ziyanlıq vuruqlar istəyirlər ki, silər ancaq bina o qədər gözəl memarı usta tikilib ki, yəni ona bir ədəkdən mən deyirəm ki, güclər də çatmıyor ki, çünki onu sökələr, həm də ki, biraz işğala yaxın, işğal olmuş ərazi, nədə azad olmuş yerimizin yaxın olduğundan ola bilsin, nəsə başqa bir məqsəd üçün istifadə edirlər, amma buranı dağıtmayıblar və elə bilirəm ki, vandalizmində onun içində baxanda müəyyən qədər ilmən vandalizminin əlamətləri bütün abilərdə göründüyü kimi burada da görkür. Yerli cəmatla uzun müddət mən bura sakin olduğu kəməsə söhbətlər aparmışıq. Bura hətta 12-ci əsrdən də qabaq bura bir məzarlıq olubdur. Yəni ondan da əvvəl, yəni o da sübut edir ki, deməli bizdə bu kətlərin mövcudluğu ondan da əvvəl olubdur. Yəni çünki yaşayış məntəqələri olmasa əlbəttə ki, qabristanlıqda olmazdı. Yəni burada müxtəlif dövrə aid, müxtəlif indiyənə kimi gəlib həmin bu qabristanlıq, deməli o dövrdən indiyənə kimi gəlib çıxmışdır. Yəni qabristanlıqların başdaşlarının da üzərində hətta müxtəlif dövrə aid daşların yazılarda mövcuddur. Bu da ümumiyyətcə yəni qəbristanlığın tarixin qədim olduğunu göstərir.
Füzuli'de baş çektiğimiz növbəti ünvan Hacı Ələkbər Məscid oldu. Yox, düz demedim. Belə bir məscid indi yoxdur. Tamamilə dağıdılıb. Onun əvvəllər yerləşdiyi əraziyə gedib, erməni vandallığının daha bir nümunəsini ürək ağrısı ilə seyr etdik. Bu məscid Hacı Ələkbərin Şuşadan dəvət etdiyi ustalar tərəfindən 1889-1890-cı illərdə tikilib. Burada vaxtilə Füzuli rayonunun əsas məscidlərindən biri yerləşib. Hacı Ələkbər məscidi adlanıbdır. Gördüyünüz kimi burada erməni vəhşiləri, vandalları tərəfindən yerlə yeksan edilibdir. 1889-cu ildə inşa edilmiş bu məscid demək olar ki, Füzulinin əsas məscidi kimi fəaliyyət göstərib. Aşura mərasimləri, bütün əsas dini tədbirlər, mərasimlər məhz bu məsciddə həyata keçirilibdir. Məscid Füzulinin tanınmış xeyriyyəçilərindən olan Hacı Ələkbər tərəfindən tikilibdir və elə onun adından da tarixə düşüb. Füzuliyə səhər saatlarında qədəm basmışdıq. Olmayan şəhərdə hava qaralana qədər dolaşdıq. Bir vaxtlar məktəblərin, mədəniyyət evlərinin yerləşdiyi ərazilərdə olduq. Nəhayət gəlib çatdıq Sovet İttifaqı dönəmində Füzuli rayon partiya komitəsinin, müstəqilliyimizin ilk dövrlərində isə yerli Araz qazetinin redaksiyasının yerləşdiyi binaya, daha doğrusu binanın divarına. İşğal dönəmində ermənilər bu binadan silah ambarı kimi istifadə ediblər. Sonra isə kərpic-kərpic söküb xarabazara çeviriblər. Hava qaraldığından bizi müşayiət edən polislər ərazidən uzaqlaşmalı olduğumuzu bildirdilər. Qəribə idi, şəhər olmasa da enerjisini bütün vücudumuzla hiss edirdik. Bu izah olunmaz qüvvə bizi sanki çəkib özündə saxlamağa çalışırdı. Soyuq, çiskinli havada hənirtisini də duyduq olmayan şəhərin. Dağıntılar altından istilik qalxırdı. Hə, elədir ki var, torpaq nəfəs alırdı. Ölməyib, Füzuli sağdır.